Nə də saxlamaq olmur, arı kimi vızıldır. Salam dostlar, necəsiniz? Kanalıma xoş gəldiniz. Bugün sizdən kimdən danışıram? İlkin Feyziyevdən danışıram. İlkin Feyzi YouTube ezikdən, yəni. Gördüyünüz kimi dostlar, belə bir söz deyib ki, yəni YouTuberləri pisdir, Azərbaycanda YouTuber yoxdur. Məncə baxmısınız videosuna. Deyir, ancaq gedib qız tutmaq, prank videolar çəkməklə deyil, fikir bildirmə videoları çəkməklə deyil. Gəlin mənə çatın. İndi dostlar, buradan demək istəyirəm ki, ona mənim videomu izləyirsə, İlkin Feyziyev, demək istəyirəm ki, sən belə şeysənsə, belə YouTuberciksənsə, bizim də Azərbaycanda da YouTuberlər var. Harun Məmmədov, Zevis. İndi mən çoxunu demirəm, çoxu var. İndi özü belə YouTuber hesab edirsənsə, sən YouTuber deyilsən, YouTuberciksən. Bu arada dostlar, indi Shorts videomda da qoymuşam. Girib ona da baxarsınız. Orada da paylaşmışam. İlkin Feyziyev YouTubercik orada da paylaşmışam. İndi özüm də fikir bildirdim. Sağ olun, salamat qalın. Özünüzə yaxşı baxın. Kanala abunə olub like atmağı unutmayın. Sağ olun dostlar.